Salam gözəl YouTube izləyiciləri, mən Maksud Mahmudov, həmişək kimisin qarşınızdayam. Bu günləri mənim əlimə bir video və bir səs gəlib çıxıb. Mən gəldim ki, şərəfsizlik, beqeyrətlik, oğraşdığın həddi var da, bu qədər də yox da. Bu frazalar Qazaxın icra başçısı Rəcəb Babaşova aiddir. Deyəcəksiniz ki, Maksud Mahmudov, niyə belə risk danışdım? Mən indi əzləyicilər çıxışımı başlamamışdan əvvəl sizə iki video yazı göstərmək istəyirəm. Həkim, bütün izləyicilərimizi salamlayıram. Bu Qazax rayon Tövbə məscidi Əhməd Seyidov 45-di. Gördüyünüz bu məscid neçə illərdir ki, hazırdır, fəaliyyətdə olur. İndi də fəaliyyətdədir, amma azanı dayandırılıbdır məmurlar tərəfindən. Deməli, Qazax rayonunda Tövbə məscidi var, Allahın evidir. Mənə bunu göndərən şəxs deyir ki, bağlayıblar, əzan vermirlər. Bunu göndərən şəxs, səhv eləmirəmsə, Mircəfər Hüseynzadə. Molladır, Allaha bağlı, dinə Qurana bağlı olan adamdır. İndi onun səs yazısını qoyuram, əzləyicilər. Allah, salam mələkim, mən Mircəfər Hüseynzadə. 7-ci imamın nəslindən olan Seyid Mircəfər, Qazax rayonu Əhməd Seyidov 45 Tövbə məscidindən sizi narahat edirəm. Məllim, mən xalqıma sizə sual edirəm. Nə səbəbə mənim haradasa il yarımdır bizim azanı saxlayıblar? Bəlkə də 1 il 8 ay olar ki, azan verildiyində məni buradan şöbəyə apararaq. Polis rəisi Ədalət Əliyev məni 8 saat qışın günündə şöbədə kamerada saxlatdı ki, bir də azanı versəm, bundan da şiddət, bundan da müsibət gözləyir. Bu nə səbəbədir? Nəyə görə ki, bizim hərbçilərimiz azan verir, amma bizə Qadağaf Qarabağda olar, Azərbaycanın azadlıqda olan torpaqlarında azan səsinin verilməyinə görə insana zülm edirlər. Biz bunu bilmək istəyirik, müəllim. Deməli, əvvəla Rəcəb Babaşov, Allah bəla versin, şərəfsiz köppəy oğlu. Bax, bunu mən sənə deyirəm. Sənə kim ixtiyar verib ki, Allahın evində əzanı qoymursan? Kör idin, 44 gün Qarabağ savaşlarında Azərbaycan prezidenti ayağını çıxartdı. Səhv eləməmsə, Ağdam məscidinə Quranla girdi. Ay erməninin belindən gələn, ay şərəfsiz köppəy oğlu, bunu sənə kim ixtiyar verib? Hə? Rəcəb Babaşov. Sənə bunu kim ixtiyar verib ki, kim ki, hansı ki molla orada gəlir, minbərdən əzan deyir, icazə verdirmirsən. Ay, be qeyrət. Sən kişisən, əlbəttə verdirməsən, oğluğun əlindəki şərab və sən yandığın Range Rover dəyəri 270 min euro. Hansı pulla alınıb Rəcəb Babaşov, oğluğun əlində şərab, əlbəttə ki, sən be qeyrət. İcazə vermərsən də, mollalar Qazax rayonunda Allahın evindən düzgünlük, Quranın oxunan bir ocağından əzan verilsin. Ay, be qeyrət. Mən buradan üzümü tuturam Vilayət Eyvazova, Daxili İşlər Naziri. Kimdir Qazaxın nəçənin milisiyası ki, polis rəisi Ədalət Əliyev, Skoç Ədalət. Bu şərəfsiz Skoç ləqəbini ona görə özünə götürüb ki, ora gedənlərin ayağını Skoçdan, ağzını, əllərini Skoçdan bağlayır, o qədər zülümlər verir ki, onun səsi, ağrısı heç yana çıxmasın. Kim icazə verir, Bilat Eyvazov? Nə səbəbə görə həmin bu Mircəfər Hüseynzadəni aparıb 8 saat qışın bu günündə Qazax rayon polis idarəsində saxlayırlar ki, niyə əzan vermişsən? Nəyə görə? Nəyə görə? Rəcəb Babaşov, be qeyrət köppəy oğlu, 44 gün bu döyüşlərdə, Qarabağ döyüşlərində əlində çaxır olan oğlun hardaydı? Niyə görə vuruşmamışdı, hə, Rəcəb Babaşov? Çünki sən Ramiz Mehdiyevin qadrısan. Çünki sən ömrü boyu qoymarsan ki, oğlunun başından bürt kəski olsun. Eləcə də Qazaxın polis rəisi Ədalət Əliyev, o skoçu sənin ağzınla bir yerə bağlamaq lazımdır ki, arxa deşiyə. Biləsən ki, bu adamı döyəndə nə ağzından havası çıxsın, nə dalından yeri çıxsın, üzr istəyirəm. Bir şərəf, sən deməli Seydi aparıb məsciddə saxlayırsan, polis idarəsində saxlayırsan.
Bax, budur həqiqətlər. Mən həmişə demişdim, İlham Əliyev, Azərbaycanın prezidenti, ikinci Qarabağ savaşını utdun, 7 rayonu aldın, çox gözəl. Üçüncü Qarabağ savaşı, hakimiyyətdə qanında erməni qanı axan məmurları sən dənləməlisən ki, Azərbaycan xalqı və Azərbaycan xoş bir günə çıxsın. Belə də haqsızlıq olmaz da. Allah şükür, Allah şükür, adva qurban olum, oğra şükür. Niyə göz yumursan? Hə, be qeyrət, hə, şərəfsiz, başı brilliantın bir yerindən çıxmayan, əzanımızı qoymayan, minbərlərdən səsi gələn oğraş. Çünki sən Rusa qulluq eləyənlərdənsən. Sən hara, minbərdən oxunan əzan hara. Sən əgər qeyrətçi, yaxşı bir şeyximiz olsaydın, İslam idarəsinin, Qafqaz İslam idarəsinin böyük əsl şeyximiz olsaydın, bu alınan 7 rayonun məscidlərinə girib namaz qılardın. Şərəfsiz köppəy oğlu. Əzizlər, bugünlər yenə ağzımdan biraz təhqir dolu söhüşlər çıxdı. Bunlara palojnadır da. Bunlara doğrudan da bunlara hər bir söz yaraşır. Sağ olun əzizlər.